Rusya mətbuatı bugünkü orta saatlerinde haber yaysa da bu həqiqətə uygun değil. Hal-hazırda da Mariupol'da ağır döyüşler gedir. Və bildiğiniz kimi insanlar və əsasən Azov batalyonu 36-cı motoatıcı Qvardiya Mariupol'un Azovstal ərazisində yerləşib və hazırda orada gərgin döyüşler gedir, ağır döyüşler gedir. Şəhər Rusiyanın nəzarəti altındadır. Bu yalan məlumatdır, Rusiya tərəfinin yaydığı fake məlumatdır. Ve Mariupol'dan sonra Rusiyanın əsas hədəfini deyirlər, Xarkov ve Odessa istiqamətində olacağına dair. Ümumiyyətlə, siz necə fikirləşirsiniz? Ukraynada hazırda həmin o ərazidəsiniz ve vəziyyəti müşahidə edirsiniz. Rusiyanın Ukrayna mənbələrindən istinadən hansı planlar var hadisələrin gidişatına dair? Hadisələr əsasən Rusiya tərəfi, bugün hətta məlumat yayıldı ki, Rusiya qoşunlarının bir hissəsini Mariupol'dan çıxadaraq, Donbas tərəfə deməli yönləndirir. Əsasən gözlənti odur ki, yenidən Donbas Lugansk ətrafında qızğın mübarizə gedəcək, müharibənin ən qaynar nöqtəsi demək olar ki, Donbas istiqamətində alınacaq. Buna həmçinin də deməli Nikolayev şəhəri dünən gecə saatlarından raket aviya zərbələrə tuş gəlib. Hal-hazırda da yəni ora raket zərbələri endirilir. Xerson istiqamətindən Nikolayev daim atəş altındadır. Dnepr ara sıra raket zərbələri alsa da dünəndən bu günə olan məlumata görə hal-hazırda orada sakitçilikdir. Kiyevdə də gördüyünüz kimi həyat canlanıb, hərəkət var, insanlar öz işi ilə, gücü ilə məşğuldur. Və ölkə rəhbərliyi, hərbi komandirlər də qeyd edir ki, Ukraynanın, məhz Kiyevin yenidən hücum gözlənilmir. Az ehtimal var ki, yenidən Rusiya tərəfi bura hücum etsin. Ancaq bütün Ukraynada olduğu kimi Kiyevdə də aviya zərbələr bomba zərbələrindən güman olunur.